Salam, hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizə bu gün Masazır qəsəbəsində çox gözəl və eksklüziv bir həyət evini təqdim edəcəm. Videoya diqqətlə baxın, ekranlara yaxın oturun, çünki bu formalı evlər, yəni satışda çox nadir hallarda rast gəlmək olur. Gördüyünüz kimi, hörmətli izləyicilərimiz, evin bu formada gözəl görünüşü var. Evin üzəri ümumilikdə qabantik daşlarla işlənilib və Ümumi olaraq 3 sotda tikilmiş bax bu gözəl həyət evi, Masaza qəsəbəsində, yola yaxın, Masaza dairəsinə yaxın, əla bir ərazidə yerləşir. Bax bu formada belə bir, bir geniş həyətan sayısı var. Ümumilikdə 6 otaqdan ibarət olan bu ev hər mərtəbəsi monolit betondur. Evin sağına, soluna və arxasına keçib tam rahatlıqla fırlanmaq mümkündür. Bax buradan sağ tərəfdən yanına və ümumi olaraq alt hissəsinə keçid etmək mümkündür. Deməli baxın buradan Mən sizə videolarla göstərim. Və e, bax bu hündürlükdə alt hissəsi zərcəmsidir və birinci mərtəbədə betondur. Hətta ikinci mərtəbə betondur. Deməli bax burda evin arxa tərəfidir. Yəni arxa tərəfindən rahat fırlanmaq mümkündür. Burada kombi yeridir. Bax burda alt hissəsində zərcəmsidir. Çöldə yəni çox vaxtımızı itirməyək. Keçək bax bu gözəl evin içlərisi daha yaxından tanış edim. Və qeyd etmək istəyirəm ki, həqiqətən çox gözəl bir evdir almağa dəyər qiymətində baza qiymətində aşağı satılır. 6 otaqdan ibarətdir. Və daxil olacağıq evin içinə. Eee qeyd etdim ki, hörmətli izləyicilərimiz, çox əla və gözəl bir evdir. Yalnız bizim kanalda bu qiymətə təklif olunur bu ev. 1-ci mərtəbənin dərizindəyik. Gördüyünüz kimi bax evdə olan bu gözə, müsbət aura, yəni insanı valeydir. Həqiqətən çox əla təmirə malik olan bir evdir. Xolu çox genişdir. Bax gördüyünüz bu hissə isti polla təhsis olunub, isti poldur. Bax bu hissə burda 1-ci mərtəbədə belə bir, -bir qonaq otaqdır. Gözəy şəkildə baxın belə bir, -bir qonaq otaqda hörmətli zəyicəyimiz. Twistent yığılıb. Döşəməsi laminatdır. Əmim olaram da 1-ci mərtəbə manayt betonla əvəz olunub. Burdan həyətə baxan pəncərələrdir. Nəzərə çatdırmaq istəyirəm ki, bu ev 145.000 manata təklif olunur və real alıcılara qiymətdə endirim olunacaq. Və birinci mərtəbədə sizə mətbəxini göstərim bax bu gözəl evin. Adətən iki mərtəbəli bax bu formalı evlərdə mətbəxə irad tuturlar. Bu evin mətbəxi yəni çox genişdir və təmir də görüntüdə necə görünürsə, yəni realda ondan da qat-qat gözəl bir idi. E, və burada birinci mərtəbədə yenə də yataq otağı var. Görürsüz, yəni ev sahibi birinci mərtəbədə yataq otağı olduğunu fikirləşib, ümumilikdə 6 otaqdan ibarətdir. Təmiri çox lüks şəkildədir və elə bir e, gözəl bir yerdə yerləşir ki, evin dörd bir tərəfindən evə gün işığı düşür. Yəni bu da evin ən gözəl xüsusiyyətlərindən biridir ki, evə Gün işığı düşsün. Bax, burada belə bir hamam otağıdır. Çox gözəl və əla bir həyət evi dövrətdə izləyəcəyimiz. Burada pəkanların altında kladovkaçıdır. Daha çox vaxt itirmədən evin ikinci mərtəbəsini də daha yaxından təqdim edəcəm. Bax, gördüyünüz kimi belə gözəl məkanlardır, mərmər daşlarla. İkinci mərtəbədə hələ ki, düzüzi e, təmir işləri qalıb. O da ki, yəni e, burada yerə beton verilib, dəyər betonun qurulması gözlənir. İkinci mərtəbədə isə 4 yataq otağıdır. Birinci yataq otağını sizə göstərəcəm. Baxın bu formada belə bir geniş yataq otağıdır. Yəni bu evdə kiçik otaq yoxdur. Bütün otaqlar digər evlərin otaqlarından genişdir. Bax görürsüz belə bir gözəl yataq otağıdır. Çox əla təmir var. Bax burada görürsüz betondur. İkinci mərtəbə ümumilikdə monolit betondur. Və burada ikinci mərtəbədə belə bir növbəti yataq otağıdır. Hər bir tərəfindən evə işıq düşür. Evin yaxınlığında 535, 525 nömrəli marşrut xətti var. Mərkəzi yola yaxındır. Yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş bir ərazidir. Və baxın burada da belə bir növbəti yataq otağıdır. Bu nəzərdə çatdırmaq istəyirəm ki, bu formalı belə bir gözəl ev axtarırsınızsa dərhal müraciət edin. Çünki adətən e, bu formalı evlər satışda çox az halda qalır. Bax görürsünüz, həyətan sahəsi də ümumilikdə həyətan sahəsi 3 sotdur. 3 sotda inşa olunub, 6 otaqlıdır. Qiyməti 145.000 manatdır, hörmətinizə deyəcəyəmiz. Ətraflı Instagram hesabımızda ev haqqında bütün məlumatları, tam dəqiqliyə oxuya bilərsiniz. Bax burada da belə bir sonunda yataq otağını göstərirəm və belə bir balkonu var. Belə bir gözəl balkondur. Həmrətin izləyicilərimiz həqiqətən çox gözəl evdir. Allah təala hamiya pul yetirsin. Bu gözəl evlərdə yaşamaq, bu gözəl evlərə sahib olmaq hamiya qismət olsun. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.